Salam əziz abituriyentlər. Bugün biz yeniden görüşürük ve bugün biz sizinle Dövlət İmtahan Mərkəzinin kitabında olan birinci mövzudan, yani informasiya ve informasiya prosesleri mövzusunda olan testleri analiz ederek öğreneceğiz, hallarına bakacağız. Nəzərinizə çatdırın ki, bu növ testler sizin daha fərqli, daha müqayisəli düşünməyinizi təmin etmək üçün nəzərdə tutulmuşdur. İndi isə keçək testlərimizə. Bir daha salam. Biz ilk öncə müstəqil qiymətləndirmə tapşırıqlarına baxacaq, sonda isə ümumiləşdirici tapşırıqlara baxacaq. Birinci mövzunun birinci hissəsində, alt hissəsində olan birinci sual. Şagird tənəffüsdə narinci idi. O meyvədən hansı növ informasiya aldı? Diqqətlə isək, burada şagird meyvədən hansı növ informasiya aldı deyir. İlk öncə biz bu narinci meyvəsini görürük. Daha sonra isə ona toxunuruq. Görməyə görə vizual informasiya, toxunuşa görə taktil, ətri gəlir narincinin qoxu və sonda dadırıq. Buna görə də dad informasiyasıdır. Yəni cavab C bəndir. Niyə audial olmur? Çünki buradan yeyən zaman gələn səs meyvədən aldığımız informasiya deyil. Meyvənlə təmasdan, belə deyək, yaranan səsdir bu. Meyvənin özündən səs gəlmir və buna görə də meyvədən alınmış informasiya sayılmır. Keçdik növbəti suala. Taktil informasiyadır. A bəndi eynək taxıb kitab oxumaq, B əli ilə buzu götürmək. B bəndini görən kimi belə qərara gəldik ki, yəni buzu əllə götürəndə orada soyuqluq hiss elədiyimizə görə və həmçinin müəyyən yumşaqlıq hiss elədiyimizə görə, yəni bunun buz olduğunu təyin edə bilirik və buna görə də B variantı doğru cavab qəbul olunur. Amma A və C variantlarında, yəni eynək taxıb kitab oxumaq, həmçinin qaşıqla stəkanda şəkəri qarışdırmaq, bunlar düzdür, burada nisbi olaraq taktil informasiya anlayışı var, amma eynək taxıb kitab oxumaq da bu əsasən vizual informasiya şəklində özünü göstərir. Qaşıqla stəkanda şəkəri qarışdırmaq burada audial informasiyasının özünü göstərir. Açıq havada musiqi dinləmək burada audial informasiyadır. Monitora baxmaq da sözsüzdür ki, vizual informasiyadır. Yəni burada cavab oldu konkretləşmiş şəkildə B. Üçüncü sual. Vizual informasiya ilə işləyən obyektləri müəyyən edin. Burada mikroskop, durbin, teleskop, yəni bunlar hamısı zaten vizual informasiya ilə işləyir, yəni görüntü ilə işləyir. Durbin, binokul sinonimini verə bilərik. Bəzi kitablarda bu redaksiya zəif olaraq T ilə gedib turbin yazılıb. Yəni teleskop da yenə də görüntü ilədir. Fonendoskop adından göründüyü kimi səslə işləyən bir şeydir. Yəni həkimlərin istifadə etdiyi bir alətdir. Qulaqcıq da həmçinin C-də mikrofon səslə işləyir, çıxış edə bilərik bunu gerisinə baxmadan belə. D-də biz radio rahat şəkildə səslə çıxır. Yəni bu səs informasiyasıyla işləyir. Y-də isə yəni tütək səs ilə belə deyək işləyən obyektdir. Dördüncü variant qutablar çox duzludur dedi baba. O hansı duyğu orqanı ilə bunu hiss etdi? Nəyi hiss etdi? Babanın fikri qutabların çox duzlu olması idi. Yəni duzluluq anlamı dad ilə əldə olunan bir şey idi. Yəni buna görə dadın da qəbul etsi dil bu variantların içində dildir və buna görə də Y variantını biz doğru saya bilərik. Belə. Sözsüz ki, belə bir fikir ortaya çıxa bilər ki, göz ilə duzu görmək olar onun üzərində. Belə deyək, tutaq ki, qutabın üzərində duzdur. Onu şəkər ilə də qarışdırmaq olar, yəni görünüş baxımından. Buna görə də burada əsas dil seçilir. Beşinci sual. Ellervin diaqramda uyğun bəndləri müəyyən edin. Bu növ sualları həll edəndə məsləhət görərdim ki, ən alt çoxluğa diqqət yetirək. Burada ən alt çoxluq üçüncü çoxluqdur. Yəni burada qeyd etdiyimiz, yəni kəsişmələrdən. Kəsişmə də vizual informasiya ilə qoxu informasiyasının kəsişməsidir. Yəni
Hansı obyektlər həm vizual, həm qoxu informasiya alır? İlkin olaraq baxaq. Nərgiz gülünü biz görürük, deməli, vizual informasiya alırıq. Və ətri var, deməli, qoxu da informasiyası alırıq. Birinci variant, üçüncü hissədə olmayan cavabları biz rahat şəkildə, yəni A-nın, C-bəndin çıxış eləyə bilərik. Daha sonra isə riyaziyyat dəftəri. Riyaziyyat dəftərini biz yalnız görürük. Hələlik ora baxmırıq. Biz üçüncü çoxluğu təyinləməyə çalışırıq. Açıq penal, xeyr, buradan ətir yoxdur. Dördüncü sönmüş telefon, bundan da həmçinin ətir yoxdur, qoxu yoxdur. Fincanda qəhvə, bəli. Biz gördüyümüz kimi fincandakı qəhvəni, həmçinin qəhvənin tünd qoxusunu belə hiss etmiş oluruq. Buna görə 1 və 5 variantları doğruluğu təşkil edir. Buna görə də D variantına doğru köklənirik. 6-cı variant seçimdə, 6-cı obyektdə yanan şam. Yanan şam göründüyü kimi həmçinin mumun yanıqının iyisi də çox uzaq məsafədən olmayan da seçilə bilir. Yəni bu da qoxu informasiyasını təşkil edə bilər. Ona görə də 1-5 aldı. Yəni D variantı. Digər bəndlərə baxaq. Riyaziyyat dəftərindən düzdür. Hər hansı bir ətir gələ bilər. Tutaq ki, yaxınlaşsan kağız isi gəlir. Amma bu, belə deyək, çox yaxınlaşaq deyədi. Həmçinin onun məhz riyaziyyat dəftəri olduğunu təyin edə bilməliyik biz buna görə. Açıq penal. Bu, bildiyimiz kimi qələm qoymaq üçün bir obyektdir. Yəni, onu da qoxusundan söhbət gedə bilməz. Dördüncü sönmüş telefon həmçinin bunların da gedə bilməz. Qaldı burada kükürt qazı, konfet. Kükürt qazı bizə görülməyən bir şey deyil və onun qoxusunu hiss edə bilirik. Buna görə də o yalnız ikinci bəndə, ikinci çoxluğa, daha doğrusu ikinci hissəyə aid olmuş olur. Ona görə də D variantına bir daha köçləndik. Qaldı ki, konfetə burada da biraz nisbi anlayış var. Yəni konfet bəzilərində əslində qoxu ola bilir. Yekunda cavabı D bəndi olaraq qərarlaşdıra bilərik biz ümumi olaraq. Çünki 1, 5, 6, 8 cavabı da yoxdur. Amma burada dediyim kimi konfet biraz nisbi xarakter daşıya bilər. Çünki meyvəli konfetlər və yaxud müəyyən ətirləndirici konfetlərdə qoxu hiss etmək olur. Uyğunluğu müəyyən edin. Vizual informasiya, dad informasiyası, qoxu informasiyası və sağda verilmiş 5 variant, 5 bənd. Bu növ sualları mən soldan başlayaraq həll etməyin tərəfdarıyam və bunu da sizə məsləhət görürəm. Başlayaq. Deməli, belə. Vizual informasiya. Yəni, görünə bilən informasiya. Turş şirin, xeyr, bunlar dadlı. Yumşaq tikanlı, xeyr. Üçbucaqlı qırmızı, əla. Birinci bəndə mən C variantını edə bilərəm. Və buradan C-ni silərəm. Səbəb ondan ibarət ki, C və yaxud B və yaxud A və yaxud D və yaxud Y. Yəni, eyni zamanda ikisinə aid ola bilməz. Yəni, bu uyğunluq sualının testologiya qaydası olaraq belədir. Daha sonra şırıldı qışqırıq. Bu da vizual deyil, görülmür. Çünki nanə bəlkə də görülür, bəlkə də yox görülə bilər, amma biçilmiş ot ətri bu görülmür. Ona görə Y bəndin birə aid etmək olmaz. Dad informasiyası, turş şirin bu daddır. Bunu bura qeyd elədik və A-nın üzərindən xətt seçdik. Yumşaq tikanlı, xeyr, dada aid deyil. Şırıldı qışqırıq, bu səsdir. Nanə biçilmiş ot ətri, bəlkə də nanənin dadı məsələsi ortaya qoyula bilərdi, amma bitilmiş ot ətrinin dad anlayışı yoxdur. Ona görə də çeşitli qoxu informasiyasına bayaqdan təyin etdiyimiz kimi nanə və bitilmiş ot ətri yəni qoxu informasiyasıdır. Digər ikisindən qalanda isə yumşaq tikanlı, bunlar toxunuşla, yəni taktil informasiyada şırıltı qışqırıq isə səs informasiyasıdır. Keçək ikinci hissəsinə, birinci mövzunun aktual informasiya aiddir. Aktual informasiya üçün belə bir cümlə işlədə bilərik ki, bildiyimiz kimi tərifində cari vaxtda belə deyək, lazımı olmağı, əhəmiyyətli olmağı, ehtiyac olan olmağı, yəni zaman anlayışı olmalıdır. Burada da yalnız C bəndindədir. Lazımi vaxta əhəmiyyətli olması. Danışıq dilinin alıcıya aid olması və aid anlaşılırlıq xassəsidir. Misal üçün, gərək qəbul etmək üçün bütün verilənlərin olması. Bu
belə deyək, tamlıq xassəsidir. Mövcud hadisələrin düzgün əks olunması bu obyektivlik xassəsinə yaxın gəlir. Doğru ardıcıl fikirlərin olması bunu da belə deyək, etibarlılığa yaxın gəlir. Hansı məntəqşünar ağacı üçün obyektiv informasiya göstərilmişdir? Burada cavab A bəndidir. Buna səbəb nədir? İynə yarpaqlı ağac olmağı küknarın. Bu faktdır. Yəni kimisə fikrindən asılı deyil. Amma ən gözəl ağacdır. Bu tutaq ki, birinin üçün bu belə deyil. Yəni bu nisbilik xarakteri daşıyan bir şeydir. Bütün xalqlar üçün bayram rəmzidir. Xeyr, elə xalqlar var ki, nə yeni il, nə də Milad bayramı keçirtmir. Bütün iqlim qurşaqlarında təbii şəkildə bitir. Xeyr, bu dəqiq bilinən bir şeydir ki, xeyr, ən tez böyüyən ağacdır. Xeyr, yəni belə deyək, ən tez böyüyən ağac bambuqdur. Keçdi növbəti suala, üçüncü sual. Magistral yolda yerləşən radar stansiyasının göstəricilərinə əsasən sürücü avtomobili 150 km saat sürətlə idarə etməsi barədə bildiriş və həmin yerdən çəkilmiş şəkil göndərildi. Şəkil göndərildi və bildiriş göndərildi. Adam. Bu məlumatı xarakterizə edin. Diqqətli əsas informasiyanın demir məlumatı deyir. Bu hissəyə diqqətliyək. Deməli, bu kimisə fikirdən asılı deyil və konkret bir etibarlı mənbədən gəldiyinə görə bu məlumat deyək mi, istəsək cari zaman üçün informasiya da bildirə bilərik buna. Bu subyektiv deyil, yəni obyektivdir. Yəni informasiya dediksə artıq subyektiv anlayışını kənara qoyaq. Obyektivdir və həmçinin etibarlıdır. Çünki radar stansiyası nan gəlir. Bu şəxsən asılı deyil. Buna görə obyektivdir və bu hüquqi etibarlı mənbəyə əsaslandığına görə bizim üçün etibarlıdır. Burada incə nüanslar var, onlara girmirəm. Nəsə subyektiv olan variantlara çıxdıq. C. Etibarsız olan variantlara da çıxdıq. Geridə qaldı. Burada misal üçün etibarsız var idi. Burada subyektiv, burada subyektiv var idi. Deməli, dili də düz yerləşdirməmişik ya. Bir dəqiqə. Beləli. Aha. Deməli, qalır obyektivdir, bəli. Aktualdır, bəli. Etibarlıdır, bəli. Burada tamlıq bir qədər nisbi anlayış daşıyır. Çünki burada, belə deyək, ortada qərar qəbul etmək məsələsi yoxdur. Bir məqsəd yoxdur, bir üçün yoxdur. Həmçinin bəzən burada bu cür işlərdə belə deyək, cərimələrdə video şəkildə video fayda göndərilir, yəni çəkilişin videosunu. Ona görə burada biraz nisbilik var, amma yekun olaraq cavabı B götürə bilərik biz. Cavab B bəndi. Dördüncü sual. Doğru ifadəni müəyyən edin. Tam informasiya həmişə aktualdır. Bu sualı hələlik mən yox demirəm. Etibarlı mənbədən alınan informasiya anlaşılır olur. Xeyr. Elə bir etibarlı mənbə ola bilər ki, misal üçün, hər hansı bir elmi məqalələrin terminoloji baxımından anlaşılmaya bilər. Elmi məqalələr təsdiqini tapıb, yəni bu etibarlı sayıldığına görə sayılır, yəni bu səbəbdən. Ona görə B variantını çıxırıq. D variantı cavab. C variantı burada dövlət konstitusiyası etibarlı mənbədir. Bu sözsüzdür, çünki hüquqi rəsmi etibarlı mənbədir, yəni hüquqi təminatı ödəndiyinə görə. Subyektiv informasiya insanların əksəriyyətinin fikridir. Xeyr, subyektiv informasiya az qisim fərd və yaxud fərdi insana məxsus fikirdir. Çıxıram, elmi məqalələrdə informasiya anlaşılır olur. Yuxarıda qeyd etdiyimiz kimi anlaşılır olmaya da bilər. Qaldı ki, tam informasiya həmişə aktualdır. Bu barədə biraz nisbi xarakter daşıyır bu da. Səbəb ondan ibarətdir ki, tam informasiya belə deyim, bir məqsəd üçün verilmiş informasiyadır. Bir məqsəd üçün də verilmiş informasiya ehtiyac olan informasiyadır və ortada həmin an üçün ehtiyac varsa aktuallıq xarakteri daşıyır. Sadəcə buradakı həmişə anlayışının hansı formatda verildiyini tam belə deyim, anlamaq biraz çətinlik çəkirik, amma dediğim kimi tam informasiyanın həmişə özünün belə deyək də bütün tam informasiyalar aktualdır anlayışı verilməyib
nəzərdə tutulubsa, bu da doğru bəndir. Yox, yəni bütün belə deyək, zaman əhatəsində aktualdır. Xeyr, burada bu səbəbdən dolayı, yəni bunu kənara ala bilərik. Səhv cavab kimi qiymətləndirə bilərik. Yəni belə, amma yekun olaraq dəqiq konkret C dövlət konstitusiyası etibarlı mənbədir. Gəlir 5-ci suala. Sosial şəbəkələrdə bir istifadəçinin statusunda belə bir məlumat yaradılıb. Diqqətlə, harda yayılıb? Sosial şəbəkələrdə və istifadəçi tərəfindən. Hansı Çin yeni ildə inqilab edəcək, nəqliyyatda insanların əvəzinə robotlardan istifadə edəcək? Əla. Bunun mənbəsi sosial şəbəkə olduğuna görə və hər hansı bir fərdi şəxs tərəfindən olduğuna görə bu nə etibarlıdır, nə də obyektivdir. Bu səbəbdən dolayı A bəndi, B bəndi və Y bəndi çıxdı. Qaldı ki, burada yəni belə deyək. Qaldı ki, burada məsələnin subyektiv olmağı, yəni bu informasiyanın daha doğrusu məsələ deyəndə ki, informasiya deyəkmi, demək, məlumat deyək. Çünki buna informasiya demək doğru çıxmaz. Bu məlumatın subyektiv olmağı bəli doğrudur, anlaşılır olmağı bəli doğrudur. Əslində tamlığı və yaxud natamamlığı barəsində fikir irəli sürmək doğru olmazdı. Səbəb odur ki, burada belə deyək, ortada bir obyekt yoxdur ki, o obyekt barəsində qərar qəbul edilsin. Amma nisbi olaraq, belə deyək, məhz bu obyekt olmadığından bunu tam olaraq qəbul etmək olmaz və buna görə də C variantı silib, yəni D variantının doğru variant kimi qərar qəbul edə bilərik. Keçdiyim növbəti suala, mən bu sualı, belə deyək, ümumi analiz edəcəm. Burada bir cavab ortaya qoymayacaq. Səbəb nədir? Səbəb odur ki, burada B variantı, belə deyək, olan bu bənd anlaşıqsız olduğuna görə anlaşıqsız informasiyanın hansı növ informasiya, daha doğrusu anlaşıqsız ifadənin deyə informasiya demək səhv çıxardı burada. İfadənin, məlumatın mı deyə, ifadə deyə, verilənin deyə ən yaxşısı anlaşıqsız verilənin informasiya olduğu barəsində bir fikir irəli sürmək olmaz. Çünki bizim video dərslərimizə baxanlar bilir ki, verilənlərin informasiya olmağından ötürü onlar anlaşılır olmalıdır. Və bu B bəndi anlaşılır deyil. Yəni, Eston dilində yəqin yazılan bir yazıdır, təqribi olaraq. Və bunu biz nə birinci bəndə, nə ikinci bəndə aid edə bilmirik. Deyərsiniz ki, aid edə bilmirik, qalsın qırağda. Amma məsələ bundan ibarətdir ki, verilən bir məlumat, yəni bir şey etibarlı və yaxud etibarsız olmalıdır. Yəni, belədir. Və bundan da kənara, yəni həmçinin etibarsız informasiya anlayışı ortaya qoymaq doğru çıxmazdı. Və həmçinin burada, belə deyək, misal üçün A bəndindən gələndə güclü ancaq eyni zamanda evdə asanlıqla hərəkət etdirə biləcəyiniz tozsoran yüksək sorma gücünə malikdir. Hala, belə deyək, yüksək sorma gücünə malikdirsə, bu, belə deyək, etibarlı deyil. Niyə görə? Çünki bu mənbəsi etibarlı deyil, nə də fərqli-fərqli mənbələrdən uyğunlaşdırılmayıb. Ona görə ikiyə, belə deyək, ümumi olaraq həll etməyə çalışaq. İkiyə A-nı verərik. İsaq Newton 3 hərəkət qanunu ilk dəfə İsaq Newton tərəfindən 1687-ci ildə nəşr olunan Filosofiya Naturalis Principia Mathematica, Təbiət Fəlsəfənin Riyazi Prinsipləri əsərində tərtib edilmişdir. Burada yəni yekun olaraq bu C bəndindəki bir cümlə bütün informasiyanı təşkil edir. Yəni istinad burada belə deyək, informasiyanın özünün istinadı yoxdur. Sadəcə bu nəşrin harda olduğu var deyə. Bunun da yəni etibarlı olduğunu əslində demək olmaz. Yəni bizə arxada cavabları nə çıxdığı bizi maraqlandırmır. Səbəb ondan ibarətdir ki, bəlkə bu 1687-dir, 1684-dir, bəlkə 1600-dir. Yəni informatikadan biliyin, yəni məcbur eləmir ki, sən bunu biləsən. Yəni buna görə də bunu bəlkə də doğrudur bu. Amma biz bunu etibarlı informasiya olaraq qiymətləndirə bilməliyik. Buna görə də bunu C-nin üzrü sayın.
etti bendeni. Biz GDL'den ben itibarsızım. Şimdi 24. yılda yeni virüsler pandemiyası gözlerine Facebook sosyal şebekesinde paylaşım. Ben olmadığına göre burada D variantın adilirim. 2023. yılda yani mənbə Facebook sosial şəbəkəsidir və bunu biz etibarlı mənbə adlandıra bilməliyik, çünki ayrı-ayrı bir şeyler mənbələrlə uyğunlaşdırılmayıb, həmçinin mənbənin özü etibarlı deyil. 2022-ci ildə Azərbaycan Respublikasında Şuşa rəhbərliyi edilmişdir. Biznes saytının sərəncamlar bölümü 5 yanvar 2022-ci il. Əslində, ümumiyyətlə, bir sayt etibarlı mənbə sayıla bilər mi? Bu biraz mermalı məsələdir. Yani ama belə deyək, ümumiyyətlə saytın bizim az olmağı biz bilirik ki bu sayt bizim için etibarlı mənbədir ve bu sebepten dolayı bunu Y'ye getirip yazabiliriz. Ve yekunda bu B bəndini lap kenara koysa ortadaki C bəndi yani gəlib belə deyək, oradaki problemi de biz dedik. Yani etibarsıza düşür bu sebepten dolayı. Ve anan D de etibarsız düşdüyünə görə 3 bənd bu da test alıcı qaydasını pozduğuna görə bu sualı biz yəqin ki ümidvarıq növbəti nəşrlərdə daha gözəl sualla əvəz olunar. Keçək növbəti suala. Müstəqil qiymətləndirmə tapşırıqları 1.3. Yazılı mətni daha yaxşı başa düşmək üçün kitabda nədən istifadə olunmur? Sözsüzdür ki, kitabda video deyə bir şeydən istifadə olunur. Belə bir fikir ortaya çıxa bilər ki, bəs e-booklarda falan. E-book, belə deyək, elektron kitablarda. Elektron kitablar e-book adlanan bir, belə deyək, vasitə ilə oxunur. Və o kitablarda videonu dəstəkləyən bir format yoxdur. Yəni, daha doğrusu, bacarıq funksionallığı yoxdur. Yəni, video formatını dəstəkləmir. Ümumiyyətlə, yəni video yerləşdirmək üçün yəni belə deyək, ya web səhifə sayt olmalıdır, ya konkret bir təqdimat faylı, yəni bunlar da ola bilər. Cavab Y bəndi. Siyahı olur, diaqram olur, şəkil olur, ədəd olur sözsüzdür ki. İnsan ikinci sual. Aldığı informasiyanın təxminən 80%-ni görmə əla organı ilə 10%-ni eşitmə organı ilə 5-2%-ni isə uyğun olaraq iyi bilmə, toxunma, dad bilmə organı ilə alır. Diaqramda sual işarəsi olan hissə hansı informasiya aiddir? Çox gözəl. Sual işarəsi ikinci ən böyük hissədir. Yəni birinci böyük hissə budur. Deməli bu göy hissə 80% görmə idi. Yəni ikinci isə eşitmə. Eşitmə də səs informasiyasıdır. Ona görə də cavab B bəndi. Gəldi üçüncü sual. Belə deyək. Baxaraq bu suala uyğunluq müəyyən edəcək əslində. Planşetin qiyməti, planşet bizə buradadır, bu sərhəd xəttindədir. Bunu belə çəkirəm. 400-ə düşür. Ona görə B və E variantlarını silirəm. A, C, D-də qaldı. Planşetin ucuz avadanlıqların sayı gördüyümüz kimi sol tərəfdə printer, web kamera və skaner var. Yəni 3-dür. Buna görə D variantı hazır çıxır. Yani cevap olarak. Ve smartfondan baha avadanlıqların sayı smartfon gəlir. Smartfonun bu xətt üstündədir. Bu xəttdən də sağ tərəfdə belə deyək ki, yalnız notebook var həqiqətən də bir. Gəldik. Məktəb yeməkxanası menüsünde birinci qrup yeməklərdən dolma, toyuq və ya dolma çorbası, ikinci qrup yeməklərdən kotlet və ya balıq içlərdən isə çay və ya kompot təklif edilir. Hər bir yeməkdən və yalnız bir içkidən seçməklə şagirdlər neçə variantda nahar yeməyi təklif etmək olar? Gördüyümüz kimi burada 5 növ yemək var və 2 növ içki var. Yəni riyaziyyatdan kombinatorikaya görə yəni buna 5 vurulsun 2 bərabərdir 10 cavabı ala bilərik. Ama gördüğümüz gibi burada böyle bir cevap yoktur. Mesela neden ibarettir? Bu sualda gördüğü redaksiya hatası getmiştir yəqin ki. Yani her bir gruptaki yemekten, yani buradaki birinci grupla ikinci grubu ayırmak lazım idi fikrinden. Yani, bu zaman birinci grupta 3 farklı hal var. 3 farklı hal var. Ve bu 3 farklı hal, yani 3 farklı yemek var. Ve ikinci grupta
iki farklı yemeği var. Deməli, üç farklı yemeğin her birine iki farklı yemek. Yani bu oldu 3 burası 2. Ve bunların her biri için 2 farklı itici var. Burası 2. Yekunda 3 burası 2 burası 2 edir 12. Yani 12 farklı seçim seçebilir. Sözsüz ki bir sulayı, bir quru, bir yemek, bir quru, bir üzürüz hesab edin. Bir sulu yemek, bir quru yemek ve bir içki götürmeye mecburiyetindedirsə. Yani bunun her biri içinden seçmek mecburiyetindeyse. Eş sağlarda burada farklı yığınlar da mümkündür. Ona göre de cevabı A olarak götürülür. Şekillerde 5 karpuzun arasında tarazlık münasibetleri gösterilmiştir. Yani buram. Hansı karpuzdan yüngül olduğunu müəyyənləşdirir. Bunu bir neçə fərqli üsulla edəcəyik. Deməli belə. Ən yüngül deyirsən, mən yüngülü ən yüngülü yüngüllərin içində seçirəm. Yüngüllərin içində də yüngüllər yuxarıda olanlardır. 3 yuxarıdadır, düz. Amma 3 həmçinin aşağıda da var. Deməli ağırların da içində var. Silirəm. Bu ən basit həllərdən biridir. Deməli 5 yuxarıdadır, düz. Amma aşağıda da var. Sildim. 4 yuxarıdadır, düz. Amma aşağıda da var. Sildim. Ve güngüllerin içinde yalnız 2 kaldı. Birincisi bu şekilde edilir. Bu bir. İkincisi, yani seçtiğimiz güngül yine de eyni fikirle. En güngül olan ağrarın içinde olabilmez. Ağrarda da 1, 4, 3, 5 var diye. Yani ağrarın içinde ya heyecan olmayan 2 de diye. Bu şekilde de bir karar kabul edebiliriz. Ümumiyyətlə, belə deyək. Ağrarın içinde 1 yuxarıda yoxdur. Deməli, ən ağır 1'dir. Güngüllərin içinde 2 aşağıda yoxdur. Ağrarın içinde yoxdur. Ona göre en yüngül 2'dir. Bundan koyduk qurağa. Yekunda bir növlə izahlanmaya çalışacağım. Bir üsulla. Bunu belə deyək. Sizin için edəcəyik ki, burada belə deyək, fərqli düşünmə tərzlərimizi ortaya qoya bilək. Və buna alqoritmik yanaşacaq. Deməli, ilk qarşıma 1 ile 3 çıxır. 1, 3'den ağırdır. Deməli, ona göre mən 1, 3, altdan yazıb 1, 3'den ağır olduğuna göre hələlik cari vəziyyət üçün ən yüngül 3'ü götürürəm. Dikkat edin, cari vəziyyət ifadəsi işlədirəm və 1'i silmiş oluram. Sonra 3'e başqa harda rast gəldiyimə baxıram. Görürəm ki, burada rast gəlirəm və 3'den 4'ün müqayisəsində gördüyümüz kimi 3, 4'ten ağırdır. Və 3 4'ten ağır olduğuna görə cari vəziyyətdə mən 3'ü buraxıb 4'ü ən yüngül seçmiş oluram. Və bunun səbəbdən dolayı 3'ləri də silirəm. Keçid edirəm 4'ün digər rast gəlinmə yerinə görürəm ki, buradadır. Və burada da 4 5'ten ağır qərar göründüyünə görə belə deyək. Artıq cari vəziyyətdəki ən yüngülümü 4'ü silirəm. Yəni, çünki cari vəziyyətin artıq 5 ən yüngül sayıla bilər. Və 5-i ən yüngül cari vəziyyət üçün qərar vermiş oluram. Daha sonra isə 5-in rast gəlinmə yerinə baxıram. Aha, görürəm, buradadır. 5 2-dən ağırdır. Deməli, cari vəziyyətdə və yekunda səbəb odur ki, digər hamısına baxdıq. Yekunda ən yüngül qalan bizdə oldu nə? 2. 2 nömrəli qarpız və biz cavab 2 qeyd edirik. Belə. Davam edək. Qrafik informasiya, mətn, ədədi informasiya, informasiya forması, məlumat. Əla. Avtobusda uşaq və yaşlı sərnişinin yerini göstərmək. Bu qrafik şəkildə olur, şəkillərlə əlil arabaları, şəkildə də əlil insanlar için yerlerin ayrıldığı göstərir. Oradan hatırlaya bilirsiniz. Anı burada yazdım ve anı silirəm bu sebeple dolayı. Dərsliklerde sözlerin yazı qaydalarını vermek. Bu yazıyla bağlıdır. Hələlik grafikleri tapaq. Mağazanın açılış vaxtını bildirmek. Bu da grafiki olmur. Yolda sürətin maksimal həddini qeyd etmek. Bu da həmçinin. Gəldik konstruktorların yığılma qaydasını vermek. Baxın, konstruktorların yığılma qaydasını əslində bir qayda olaraq qrafik üsuluna, yəni sxemlə verilir, amma ardıcıl addımlar şəklində mətn formatında da vermək olar. Ona görə burada yaxşı olar ki, konstruktorların yığılma belə deyək, qaydasını göstərən sxem deyərdik.
Bu şekilde olsaydı təqribi deyirəm, yəni fikrin ümumi üslubu daha yaxşı olardı. Yəni bu daha çox yenə də qrafika uyğun gəlir. Yəni bu səbəbdən sonra sildik. Və mətn. Gəldik mətn. Dərs işdə sözlərin yazı qaydalarını vermək. Sözlərin yazı qaydaları yazılarla verilir. Yəni buna görə bunu mətn sayırıq. 2-yə B və B-ni silirəm. Mağazanın açılış vaxtını bildirmək. Bunu biraz saxlayıram müzakirəyə. Yolda sürətin maksimal həddini qeyd etmək. Bu ədədlərlə olur. Yəni ədədlər də yəni ədədi informasiyadır. Yəni B-yə 3-yə D-ni yazar, bu dönem D-ni de sayın. Qaldı ki, mağazanın açılış vaxtını bildirmek. Bildiğimiz kimi, əksində mağazanın açılış vaxtını, yəni vaxt orada tək yazılmır ədədlə. Yuxarıda yazılır ki, misal üçün, açıqdır, qoşa nöqtə, aşağıda 19, misal üçün 30'a dək. Belə bir ifadə olunur. Yəni, mətnlə ədədi qarışıq bir formatda olur. Amma yekunda vaxt anlayışı ədədlə ifadə olunduğuna görə, mən onu C variantını ədədiyə seçmiş olacağım. Dediğim gibi burada ince nisbilik vəziyyəti var. Neyse keçdik 4-cüyə 1.4'e. Hansı vəziyyətdə insan informasiyanı bir mənbədə alır? Şəhərdə gəzərkən ayrı-ayrı obyektlərdən və yaxud ayrı-ayrı şəxslərdən alır. Yəni burada informasiyanın növününə görə yanaşmaq yox. Aldığımız informasiyanın mənbəyinə görə yanaşmaq lazımdır. Kitab oxuyan zaman doğru cavab bu görsənir. Hələlik keçək növbətsinə. C yemək yerken. Xeyr, yemək yerken belə deyək. Yeməyin özündən müəyyən belə deyək, qabdan, qaşıqdan və yaxud vilikadan və yaxud çörəkdən də alınır deyə ayrı-ayrı obyektlər nəzərdə tutula bilir burada. C variantda çıxdı. Telekonferansda iştirak edərkən bəli, fərqli şəxslər olur deyə fərqli mənbələrdən almaq olur. Ona görə də yəni eyni zamanda fərqli şəxslər, müxtəlif şəxslər bu səbəbdən. Düz hamısı kompüter vasitəsilə gəlir. Amma burada mənbə kompüteri yox. Belə deyək, kompüter orada sadəcə bizə çıxışı verən bir şey olur. Mənbə həmin şəxslərin özləri olduğuna görə fərqli mənbələr olur. D variantında sildim. Təyyarədə uçarkən bir çoxlu sərnişinlər olur və belə deyək, təyyarənin özündən müəyyən informasiya alırsan, pəncərəsindən baxırsan, aşağıda yerləşən ərazini görürsən, oradan informasiya alabilirsən. Yani deməli, ilk olarak kitab oxuyan zaman bu prosesin sırf bu prosesdə, yalnız bu prosesin özünde kitabın özündən informasiya almış olursan. Havada təyyarəni idarə edən pilot növbəti sualımız cihaz paneline baxıb uçuş sürətini azaltdı. Verilmiş situasiyada informasiya mənbəyi və qabiliyyətini müəyyən edin. Mənbə və qabiliyyəti adətən biri kim, biri də nədən və yaxud hardan suallarına cavab verir, adətən deyirəm, bir qayda olaraq. Yəni, bəzən istisnalarda ola bilər. İndi mən, belə deyim, mənbəni tapmaq üçün deyərəm, mənbədən əvvəl birinci qəbuledicini tapım, yəni sağ tərəf hissəni. Təyyarə edən pilot. Kim? Pilot. Pilot cihaz paneline baxıb uçuş sürətini azaltdı. Yəni, uçuş sürətini azaltdı. Niyə görə? Panelə baxıb nəsə gördü. Yəni paneldən nəsə bir məlumat aldı. Deməli, cihaz paneli burada mənbədir. Cihaz panelindən məlumatı alan şəxs pilot olduğuna görə o da qəbul etsədir. Yəni Y variantına çaşıb yazmıram. Yerləri dəyişib formanı. Deyə bilərsiniz ki, burada təyyarə pilot da ola bilər. Bu nisbi anlamda doğru qəbul oluna bilərdi. Amma məsələ nədir? Təyyarənin mənbə olması üçün bu cür situasiyada şəxs təyyarədən kənarda olmalı idi ki, biz təyyarəni bütün şəkildə mənbə hesab edə bilək tam olaraq. Amma cihaz panelli fərdi qurğu olduğuna görə, düzdür, təyyarənin hissəsidir, amma fərdi işləyən qurğu olduğuna görə onu mənbə olaraq qərar qəbul etdi. İnformasiya daşıtlarını müəyyən edin. Bu növ suallar dediyimiz kimi variantlarda sadalanma olan çıxdaş üsulə gedərdik. İnformasiya daşıtı üstünə informasiya yazıla bilən demək deyil. Yəni, informasiya daşıtı kimi istifadə olunandır. Bu səbəbdən dolayı qələm özündə informasiya daşımır. Yəni, qələm olan bəndi sildim. Həmçinin çanta da informasiya daşımır. Nəsə daşıyır, amma o informasiya daşıyan bir şeyləri daşıyır. Bunu bizim bir abituriyentimiz gözə söylədi. Səfənə idi. Neyse. Optik disk, qələm, kitab eyni səbəbdən qələmi də silərəm. Gil lövhələr, göl eyni səbəbdən gölün də bir yəni daşıyıcı kimi
funksiyası yoktu, yani fonksiyonallık bir yoktu. Düz değil, olar hayattaki her bir şey informasiya daşıyır özünde. Ama məhz bu sebeple istifadə olur, bu məqsədə istifadə olunur, xeyir. Vərəq, optik disk, flash kart daş, bu cevabı oxşayır. Bulut, gül daş, gül informasiya daşısı kimi istifadə eləmirik. Bulut da burada cloud sistemlerden söhbət getmir, yani göydə olan buluttan söhbət gedir. Yəni bu səbəbdən dolayı hətta daşı da bəlkə də silə bilərdi. Amma nə artıq burada gül bulut silinir. Və buna görə də cavab D variantı qərar qəbul edə bilər. Ədədlər hansı qayda ilə emal olur? Burada cavablara baxaraq demək istəməzdim uşaqlar. Necə deyərdim? Mən bu biraz məntiqi yanaşma istəyən test nümunəsidir. Misal üçün nə? 3-dən 9, yəni 39-dan 12 alınır. Necə alınır? Rəqəmlərin cəmi kimi görsənir? Ədə. 3 plus 9, 12. Növbəti bənddə 3, 4, 5. Rəqəmlərin cəmi edir 12 bölü 8 yazır. Baxırıq ki, ilk rəqəmdə son rəqəmin cəmi 8 edir. Ədə. Burada da ilk və son rəqəm cəmi 12 edir. Deməli, bu üsulumuz daha uyğun gəlir. Sonrakında baxırıq o 1, 3, 4 edir. Bəli, 6, 4, 10 edir. Bəli, sevinirik. 2, 4, 6 edir. Aha. 9, 6, 15 edir. Ama buradan 12'ni almaq için 9, 36'da 9'dan 3'ün cəmi görür. Ve kaydıram diğerlerine ki, niye göre bu olar? Baxıram ki, burada da 3, 9, burada 3, 5, burada 1, 3, burada 6, 4, burada 2, 4. Baxıram ki, bunların hamısında minimal ve maksimal rəqəmlerden istifadə ederek cəmləmə prosesi aparıb. Digərlərinə baxıram 3 və 9 bəli minimal və maksimal, 5 və 8 bəli minimal və maksimal, 1 və 5 bəli minimal və maksimal, 5 və 7 bəli minimal və maksimal. Gördüyümüz kimi bu testin açar hissəsi bu hissədədir və cavab Y bəndi. Müəyyən növbəti sual, müəyyən bir cihaz, məsələn, ədədi və ya mət məlumatlarını çevirmək için və yaxud bəzi kitablarda belə yazılıb, bəzilərində isə ədədi mətn məlumatına çevirmək için yazılıb. Neyse, bu suala ümumi yanaşacaq. Ümid var ki, yəni sonunda bu növ sual düşməz. Neyse, giriş, çıxış, informasiya çevirmə qaydasını müəyyən edin. Baxırıq ki, yəni, yəqin ki, növbəti nəşrdə düzəldilmiş formada olar. Yəni burada görürük mətni çevirmir. Deməli yalnız ədədləri çevirir. Yəni burada məlumat belə yazı belə olardı. Ədədi mətn məlumatlarına çevirmək üçün yeri olardı yəqin ki. Nəsə. Gördüyümüz kimi ədədlərdə niyəsə görə 1 də bu yazılıb, 2 də i yazılıb, 7 də bilmirik, 6 da a, 11 də 10. İfadələrlə səsləndirəndə gördüyük ki, B hərfi bir ədədinin belə səsləndirilməsindəki ilk hərfdir. Eynən digərləri də 7-də də Y-dır və C bəndində də bu qəbul etmiş oluruq. İndi isə gəldik 6-cı suala uyğunluğu müəyyən edin. İnformasiyanın ötürülməsi, telefon kitabçasına yeni soyunadın qəbul edilməsi, xeyr, bu informasiyanın saxlanmasıdır, saxlaya bilən daşıyıcıya deyək qeyd edilməsi. İnşa yazmaq üçün ədəbiyyatın oxunulması bu qəbul olunmadı. Xeyr, biz bir veya bir məlumat əldə edirik. Yeni musiqinin flash yaddaşı yazılması bu saxlanmalı. Çünki adından göründüyü kimi yaddaş qurğusuna əlavə edilir. Saxla yazılır da doğrusu. Məktubun elektron posta ötürülməsi. Aha, ötürülmə sözünü gördük. Məktub ötürülür. Deməli, bir ədəyini qeyd edə bilərik. Sildik. İnformasiyanın saxlanması bayaq səsləndirəndə dedik ki, telefon kitabçasına və musiqinin flash kartdaşa yazılması, yəni A və C bəndlərini qeyd edə bilərik. İnformasiyanın emalı dedik ki, B qəbul olunması idi. Bu informasiyanın qəbul olunması idi. Bu B bəndi. Çünki biz əldə edirik onu. Fizikada məsələn əldə, bəli, bu yeni növ nəticə çıxartdığına görə ikinci növ emal prosesidir. Və Y bəndi qeyd edirik. İndi isə keçək ümumiləşdirici tapşırıqlara. Bununla da biz videomuzu, izahımızı yekunlaşdırmış oladık. Ümumiləşdirici təqdim edilmə formalarına görə diqqət edirik. Nəyidir? Təqdim edilmə formalarına görə informasiyanın bu növləri var. Diqqət etsək, informasiya növlərini soruşmur. İnformasiyanın təqdim edilmə formalarına görə növü soruşur. Yəni, qəbul edilməyinə görə təslim faktındakı növlərin yox. Bu da biz informasiyanı
Mətn şəklində, ədədi şəklində, qrafik, səs və video şəklində qəbul edə bilərik. Daha doğrusu təqdim edilə bilərik, üzr sayın. D variantı çaşdırmasın. Bu qəbul edilməsinə görə formalaşmış növləridir. Digər bəndlərə də baxmırıq. Çünki riyazi belə bir şey yoxdur bizdə. Məişət belə bir şey yoxdur. Yəni elmi, sosial iqtisada belə bir şey də yoxdur. Yəni CD arasında qalıb niyə C-ni seçdiyimizi dedik. İnformasiya ötürməsi prosesində nəyin olması vacibdir? A variantı iki insan bir hafta vasitəsi. İnsan olmaya bilər, süni intellekt iştirak edilir. Yəni A bəndi çıxır. İnformasiyanın mənbəyi və informasiyanın qəbul etsi. Bu doğru cavab kim görsənir? Ötürülən informasiyanın faydalığı xeyir. Yəni burada məlumatın deyilsə de daha yaxşı olardı, ama elektron post ünvanının xeyir bu iki şəxs arasında üzbəüz qarşı qarşıya da ola bilərdi. Radio və ya telefon qrupları dediyimiz kimi iki şəxs arasında da qarşı qarşıya ola bilər deyə Y variantı da çıxır. Cavab qalır B. İnsan teatrda, operaya tamaşa edərkən informasiya qəbuluna hansı dövr organları iştirak edir? İnsan operaya tamaşa edərkən bir görür, bir də operada yani səsləndirməni eşidir. Ona görə cavab A. Sözsüzdür ki, gözləri, burunda dəri və burun çorluyur. Bu cavabı yani iyiləmir, gedib toxunmur, dəri qulaqda, dəri çorluyur. Cavabı yani toxunma yoxdur. Burun, dil, dəridə isə belə deyək. Hamısı pozur qaydanı, nə iyiləmir, nə belə insan gedib operada kimisə dişləmir, nə də operana toxunmur. Dəri və burunda yenə dediyim kimi nə toxumur, nə də iyiləmir. Hansı obyekt informasiya qəbul etsə ola bilməz? Burada qəbul etmə funksiyası olmayanı seçəcəyik. Bu da dəftərdir. Kompüter giriş qurğuları ilə qəbul edə bilir. İnsan qulaqları ilə işləmir. Radio qəbul etsi var ki, bizə səs ötürə bilir. Telefon da həmçinin. Yəni dəftər saxlama belə deyək, prosesində istifadə olunan bir şeydir. Yəni belə. Mən bir cihaz, yəni buna qara qutu deyək, ədədi və ya mətn məlumatlarını çevirmək üçün proqrama köçürülmüşdür. İnformasiyanın çevirmə qaydası müəyyən edib, sual işarəsi yerində nə yazıldığını müəyyən edin, yazılmalı olduğunu daha doğrusu müəyyən edin. Baxıram ki, belə deyək ki, yine bu bura bizi maraqlandırmır, buranı çaşmayaq. Dediyim kimi burada yəqin ki, sözlər biraz cümlə quruluşunda sıxıntı var kimi görsəndi. Neyse görə 2 2'dir, 6 da 2'dir. Eynilik gördüyüm yere yanaşır. Bu mantiki yanaşmanız olmalıdır. 6 ve 2'nin ortak bir şeyi, yani onların hecalarının 2'den olması veya saatlerinin 2'den olmasıdır. Baxaq 34. Burada da ödeyir 5 bir denedir. Baxın 5'te de bir heca veya bir saat var. 12'de 12. 3 heca olduğuna göre cevap B variantını seçmiş olabilir. 0, 1, 2 rəqəmlərindən neçə müxtəlif rəqəmli 3 rəqəmli ədəd yaratmaq olar. Mümkün variantları tapmaq üçün sxemdən istifadə edin. Burada sxem vacib deyil əslində, çünki situasiya deyil ümumiyyətlə. Bunu, yəni situasiyada da bu növ sual düşməz. Baxıram, 3 rəqəmli ədəddirsə, bunun birinci rəqəmi hansı ədədlər ola bilər? Bunun birinci rəqəmi ya 1-dir, ya 2-dir. Gəlin sxemdən deyək hətta. Əgər birinci rəqəmi 1-dirsə, ikinci rəqəmi hansılar ola bilər? İkinci rəqəmi burada bizə müxtəlif rəqəmli demədiyinə görə ikinci rəqəmi 1 də ola bilər, 0 da ola bilər, 0 da ola bilər və həmçinin 2 də ola bilər. Və eyni səbəbdən burada da biraz səliqəsiz olacaq. Üçüncü rəqəm yenə 0, 1, 2 ola bilər. Yenə 0, 1, 2 ola bilər. 0, 1, 2 ola bilər. Gördüyümüz kimi, yəni belə deyək, 2, birinci rəqəm, yəni yekunda sxemi tam çəkmədim. İhtiyac yoxdur o sxemədə zaten əslində. Birinci rəqəm 0 ola bilməz. Yəni iki cür hal var. Burada 1 və 2 ola bilər. İkinci rəqəm 3-dür. Ola bilər 0, 1, 2. Üçüncü rəqəmdəki yenə də 3 cür ola bilər 2, 0, 1, 2. 2 vurulsun, 2 halın hər biri için 3 hal var və bütün hallar için 3 hal var. Yəni 2 vurulsun, 3 vurulsun, 3, 18 hal. Burada da aslında gördüyü onu 1, 2, 3, 4, 5, 6, 7, 8, 9 hal burada görsənir. Eyni bir şey 2 içinde olacağına göre 18 hal olacaqdır. Deseydi ki, müxtəlif rəqəmli neçə rəqəmli olur? Yenə də bunun birinci rəqəmi 2, baxın, neçə?
rəqəmləri müxtəlif olan üç rəqəm mədəddir. Yəni bu başqa sualı artıq izah edirəm. Birinci rəqəm 2 ol 2 iki cür rəqəm ola bilərdi. Sıfır olmayacaqdı yenə. Artıq bu üç rəqəmdən biri burada istifadə olunduğuna görə burada iki cür rəqəm olacaqdır. Və bu üç rəqəmlərdən biri burada, biri burada istifadə olunduğuna burada biri. Yəni iki burasının iki burasının bir dörd. Yəni sual bunu silirəm hər ehtimal var ki, fikrinizi yəndirməsin. Sualda rəqəmlərin müxtəlif olan ifadəsi işlətmiş olsaydı bu yanaşmadan gedəcəkdi. Cümlədəki informasiya mənbəyini və qəbul etdisini müəyyən edin, burada boşluğum artıq düşüb. Məktəbin məzunu evdə bu ilki yeni ixtisaslarla tanış olmaq üçün abituriyent jurnalını vərəqləyir. Kim məzunu? Baxın, yenə də ödəyir. Həmişə ödəmir, dediyim kimi, əksər vaxtı. Nə üçün vərəqləyir? İxtisaslarla tanış olmaq üçün, yəni bu ilki yeni ixtisaslarla tanış olmaq üçün. Harda evdə bu ifadələr bizə lazım deyil. Neyi vərəqlir? Abituriyent jurnalı. Deməli, nədən məlumat alır, nədən informasiya alır, nə informasiya mənbəyidir? Abituriyent jurnalı. Yəni, cavabda da jurnal var. Mənbə jurnal. Qəbul etdisi isə dediyimiz kimi kim? Məktəbin məzunu. Yəni, məktəbin bunu üçüncü nöqtəyinə söz birləşməsidir. Sol tərəfdəki yeri çıxır. Nəsə, əsas söz burada. Yəni, məktəbin sözü, məzunun sözünün bir növ yerliyin daşı təyin edir. Yəni burada məktəbindən yox, bizə lazım olan subyekt məzundur. Yəni bu səbəbdən dolayı cavab A bəndi. Yəni məktəbin sadəcə bu məzun sözünü nə edir? Təyin edir. İnformasiya ötürməsində istifadə olunan vasitələr. Bunu belə deyək, çıxdaşla yenə etmək məsələdir. Optik disk saxlanmadı, bunu düzdür, saxlayıb harasa daşıyıb edə bilərsən, amma bu ötürməsində, yəni bir qəbul edicilik belə deyək, və yaxud ötürmək funksiyası olmadığına görə A variantını çıxıram. Səbəb optik diskdir. B variantı qalsın hələlik. Dəftər yenə saxlanmadı. Qələm, yəni bu aidiyyatsız sahiblərəm. Dəftər amma əsas dəyər saxlanmadı. D variantında eynək, tərəzi, qayçı, yəni qayçı nadiyatı, tərəzi nadiyatı, tutaq ki, lap eynəyi görmə problemli şəxslərin istifadə etdiyi, yəni görməkdə müəyyən çətinliyi yaşayan şəxslərin istifadə etdiyi bir obyekt kimi, vasitə kimi nəzərdə tutsaq, bəlkə də onu ötürmədə sahiblərik. Nəsə, Y variantında da dipçək adiyyatsızdır, təmiz, ona görə çıxa bilərik. Qalır B, yəni radio, sözsüz ki, bunu yuxarıda da qeyd etdi, telefon, sözsüz ki, demiş ki, yuxarıda da hansı səbəbdən dolayıdır. Qaldı ki, tonqal Oğuz elində toydu, 3 dənə tonqal qaladı, tutaq ki, deyiləm, obru, Oğuz elin obru başından bildilər ki, toydu, gəldilər pul yazdırmağa. Misal üçün, yəni məlumat ötürülməsi üçün istifadə olunurdu. Belə, informasiyanın emalı prosesidir. Baxaq nədir? Nəşr məhsullarının yayılması, xeyr, bunu ötürülmə kimi sayıram mən. Xəstənin diaqnozunun qoyulması, aha bu mənə doğru cavab kimi gəldi. C, imlanın dəftərdə yazılması, bu da doğru cavab kimi gəldi. Niyəsini deyəcəm. Mağazada tərəzi almaların çəkilməsi, bu da nisbi olaraq doğru cavab kimi gəldi, çünki yekun nəticə əldə edir. Reklam banerin binadan asılması yox. Bu emal kimi yox. Belə deyək ki, reklam ötürülmə kimi nəzərdə tuta bilərik uzaq başı. Nəsə, xəstənin diaqnozunun qoyulması. Xəstənin diaqnozu necə qoyulur? Bir o prosesə baxaq biz. Baxılır rentgen kağızına deyək və yaxud istoriyasına, yəni tarix, xəstəlik tarixçəsinə və oradan müəyyən bir nəticə çıxarılır, diaqnoz qoyulur. Yəni yeni məzmun əldə edilir. Bu səbəbdən dolayı B ən doğru cavab kimi gözlənilir. Yeni götürürəm. Amma imla dəftərdə yazılması. Yəni səs şəklində olan informasiyanın mətn şəklində informasiyaya çevrildiyinə görə, yəni belə deyək, təqdim edilmə forması dəyişdiyinə görə birinci növ emal prosesi sahibləri. Yəni belə deyək, məzmun dəyişmədən təqdim edilmə formasının dəyişilməsi. Bu sayılır əslində emal prosesi. Yəni C var. Mağazada tərəzilərin
terazide almaların seçilmesi. Yani terazinin ilkin göstericisi başka olur, düzdür mü? Alma ora qoyandan sonra yeni bir məzmun elde olunur deyə giriş vəziyyətinə çıxış vəziyyəti arasında fərq yarandığına görə yeni belə deyim, məzmun elde olunduğuna görə D variantında götürmək olardı. Yəqin ki, bu belə deyək, yalnız emalı prosesidir, anlayışı verilməliydi ki, daha yaxşı olsun xəstəyən diaqnozun qoyulması, bu daha məncə ifadəli olar. Neyse, keçdik 10-cu suala. İnformasiya xassələr obyektivliyi, aktuallıq, tamlıq və informasiya. Bugün hava istidir. Eğer bu A variantına informasiya kimi baksa, burada cari zaman anlayışı var. Lap hava qışda da belə bu ifadə işlənsə, bu nisbilik ifadəsi daşıyır. Yəni dünənə görə istedir mi? Fərqi yoxdur. Belə bir ola bilər və bu cari zaman olduğuna görə A bəndinə A'nı belə deyək, ikiyə aid elədim. Biz bu zaman sayəsində hesablanmasının tərəflərin qiyməti hesablaya görə payız ilin ən gözəl fəslidir. Bu nə obyektivdir, nə aktualdır, nə də tamdır. Niyə görə tamlıq barəsində burada söhbət getmir, bir qərar veriləcək vəziyyət yoxdur. Aktual deyil, yəni cari zaman anlayışı yoxdur. Obyektiv də deyir ki, birin tutar çox xoşu gəlmir. Ona görə C-ni yeridə bilirsin. S bərabərdir PR kubu. Burada lap tutaq ki, bunu sahə kimi verilməyiblər. İxtiyari bir dəyişən kimi verilməyiblər. Lap tutaq ki, PR kubu düsturu var. Ortada obyekt olmadığına görə, yəni bunun nəyə aid olduğu olmadığına görə, yəni heç bir şey barəsində informasiya verilmiş sayılmır. Yəni informasiya bir obyektə aid olmadığına, ortada bunun nəyə aid olduğu olmadığına görə bir daha təkrar edirəm, D bəndində silirəm. Buna Azərbaycan Respublikasının Qanunvericilik Hakimiyyətinin Azərbaycan Respublikasının Milli Məclisi həyata keçirir. Azərbaycan Respublikasının Konstitusiyası. Əla, etibarlı mənbədir və etibarlı mənbədən aldığımız informasiya etibarlı olduğu kimi həm də obyektiv informasiya sayılır. Yəni burada obyektivlik xassəsi gözlənir. Yəni ona görə də bunu Y bəndinə sıralaya bilərik. Daha doğrusu birə yenə əlavə edə bilərik. Və bir gün hava istidir biz A-ya yazmışdır. Bunun üstünə seçirəm dayı xəyat. Düz bir zaman sahəsinin hesablanması tərəflərinin qiyməti. Bu da gördünüz ki, tama gəlir çıxır. Amma bir dənə incə məsələ var. Tutaq ki, mən belə deyək. Riyazi savadım zəifdir və bu tərəflərin qiymətini bildim. Dedim ki, dedilər ki, düz buzağlıdır. Bir tərəfi 5-dir, bir tərəfi 15-dir. Yəni, və düz buzağlının sayəsini tapan düstura hakim deyiləm. Yəni, buna görə burada nisbi anlam daşıyır. Yəqin ki, bu birinci qrupları nəzərə alınaraq, yəni bu fikir bura qoyulub ki, yəni belə. Bu şimdi yekunda belə. Ümidvaram bizdən razı qaldınız. Diqqətlə dinlə biz sualları analizləyərək qeyd etdik. Yəni digər videolardan, yəni video çəkənlərdən fərqli olaraq biz arxadakı cavablarla eyniləşdirmədik. Yəni kitabın arxadakı cavabları ilə analiz qabiliyyətinizin artması üçün çalışdıq. Çünki bu testlərin yaradılması səbəbi budur birinci mövzudan. Belə, yekunda sağ olun. Növbəti videoda sizinlə təkrar görüşənə dək. Əgər hər hansı bir məzmundan, içərikdən video çəkilməyini istəyirsinizsə, izah çəkilməyini istəyirsinizsə, onu kommentlərdə bildirə bilərsiniz. Bu ixtiyari belə deyək, nəşriyyatın və yaxud kursun və yaxud mənbənin sınağı və saiti və yaxud test mövzuları ola bilər. Sağ olun, gələn görüşlərə dək.